Naxçıvanda toy keçirilən restoranda yanğın olub. Unikal xəbər verir ki, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttindən Naxçıvan şəhərində fəaliyyət göstərən Banır restoranda yanğın olması barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal əraziyə Naxçıvan şəhər dövlət yanğından mühafizə hissəsinin yanğından mühafizə bölmələri cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində yanğın daha geniş sahəyə yayılmasına imkan verilmədən söndürülüb. Yanğın nəticəsində xəsarət alan olmayıb. Toyda iştirak edənlər təxliyə olunub.